hörmətli müəllimlər, təhsil verənlərin sertifikatlaşdırılması prosesi üçün nəzərdə tutduğumuz maarifləndirici videoların növbəti buraxılışı ilə qarşınızdayıq. Bugünkü mövzumuz alman dilinə həsr olunub. Mövzu ilə bağlı qonağımız isə Əsbət xanım Musayevadır. Xoş gördük sizə, Əsbət xanım. Xoş gördük, Pərvinə xanım. Bugünkü mövzumuz leksikologiya və dil qaydalarına dair müxtəlif tapşırıqların izahı ilə bağlıdır. Əsbət xanım, keçən dəfəki çıxışınızda bildirdiniz ki, ümumiyyətlə, qiymətləndirmə çərçivəsinə nəzər saldıqda leksikologiya bölməsi üzrə, həmin məzmun sahəsi üzrə 10 sualla, dil qaydaları məzmun sahəsi üzrə isə 28 sualla müəllimlər qarşılaşacaqlar. Bilmək istəyərdik ki, həm leksikologiya sahəsi üzrə, həm də ki, dil qaydaları məzmun sahəsi üzrə, ümumiyyətlə, hansı mövzular nəzərdə tutulub? Leksikologiya sahəsi üzrə burada sinonimlər, antonimlər, atalar sözləri və frazoloji ifadələr nəzərdə tutulub. Dil qaydaları üzrə isə namizədlərin morfologiya və sintaksis üzrə bilikləri yoxlanılacaq. Digər dil müəllimləri vurğuladılar ki, leksikologiya bölməsi kifayət qədər çətindir, çünki orada müxtəlif sinonimlərdən, antonimlərdən, frazoloji birləşmələrdən istifadə olunur ki, onları da kontekstə uyğun izah eləmək, verilən mətndə və yaxud mətndən kənar hər hansı bir sözün izahını vermək həmişə düzgün alınmır. Bəs alman dilində vəziyyət necədir? Eyni haldırmı, yoxsa fərqli məqamlar varmı? Bəli, alman dilində də eyni haldır. Bütün dillərdə olduğu kimi alman dilində söz ehtiyatı ilə zəngindir. Müəllimlərə belə bir tövsiyəmiz vardır ki, daha çox ümumi işlək frazoloji ifadələrdən istifadə etsinlər. Yəni, gündəlik həyatda rastlaşdığımız sözlərdən, sinonimlərdən, antonimlərdən, frazoloji ifadələrdən istifadə etsinlər. Birinci sualımızda biz antonimlərin düzgün müəyyən etmə və cümlədə istifadə etmə bacarığını yoxlayacağıq. Deməli, burada kiçik bir situasiya tipli bir sualdır. Bu, geniş görsənə bilər. Lakin bu demək deyil ki, biz bütün mətni oxumalıyıq. Əgər biz bu sözlərin antonim mənalarını biliriksə, bütün mətni oxumağa ehtiyac yoxdur. Lakin əgər bu sözün izahını dəqiq bilmiriksə, bu zaman biz bu mətni, kiçik mətni oxumaq məcburiyyətindəyik. Deməli, burada düzgün cavabda qeyd olunub E variantı və Jederzeit und überall üçün niemals und nirgendwo. İkinci sözümüz Einsatzfähig üçün isə unerreichbar. Und üçüncü sözümüz bei Krieg üçün isə bei Frieden seçə bilərik. Və ümumilikdə baxdıqda görə bilərik ki, bu asan test tapşırığıdır. Dediyim kimi, birinci cavabla sonuncu cavab asandır, lakin ortadakı cavabı isə birinci və üçüncü cavab açır. Düzgün cavabımız E variantı. Və ikinci sualımızda isə bir sinonimi tapırıq. Yenə də onlara kiçik bir situasiya təqdim olunub və burada yenə də bəzi sözləri onlar seçməlidirlər. Demək olar ki, eyni tipli sualdır, çünki birinci və sonuncu asandır, lakin ortadakılar biraz çətin ola bilər. Bəzən müəllimlər belə düşünürlər ki, tutaq ki, dedikliş sözü çox çətindir, mən bunu hardan bilə bilərəm, çox çətindir. Bəli, ola bilər ki, sizin üçün bu biraz çətin gələ bilər, lakin birinci və sonuncu sözü təyin etməklə ortadakı cavab tapmaq olur. Ona görə bunu qayğılanmağa ehtiyac yoxdur. Ən azı digər sözlərə baxıb düzgün cavabı təyin edə bilərik. Ona görə düzgün cavabımız burada E variantıdır. Birinci cavab çox asandır, yəni ni und nimmer çox asandır və sonuncu cavabda ermöglichen sözü ilə die Möglichkeit bitten sinonimlik təşkil edir və bu cavabı tapmaq heç də çətin deyil. Dediyim kimi, bu iki cavabı biz tapa biliriksə, ortadakı cavablar da artıq açılır. Digər bir sualımız isə frazoloji ifadələrin düzgün müəyyən etmə və cümlədə istifadə etmə bacarığını yoxlayır. Burada yenə də onlara kiçik bir situasiya təqdim olunur. Əgər biz bu frazoloji ifadəni bilmiriksə, mütləq biz bu mətni oxumalıyıq ki, düzgün cavabı ortaya çıxara bilək. Qeyd etdiyim kimi, əgər biz frazoloji ifadəni biliriksə, auf die Nerven gehen, o zaman düzgün cavabımız E variantıdır. Növbəti sualımız isə frazoloji ifadələrin düzgün müəyyən etmə və ya cümlədə istifadə etmə bacarığını ölçür. Burada biz frazoloji ifadəyə aid olan feili seçməliyik. Yenə də eyni qayda ilə, əgər biz bu frazoloji ifadəni tanıyırıqsa, tez bu suala cavab verə bilərik. Lakin tanımırıqsa, mütləq bunu mətni oxuyaraq düzgün cavabı tapa bilərik. Düzgün cavabımız E variantıdır. Auf die Qualität achten və E variantı. Növbəti sualımız isə məsdərin su ilə işlənməsidir. Bəli, çoxlarımız bilir ki, hansı feillər su ilə, hansılar isə susuz işlənir və burada mütləqdir ki, biz mətni oxumalıyıq, çünki bunu oxumadan biz tamamlaya bilmərik. Və düzgün cavabımız E variantıdır.
gördüyümüz kimi zu stricken qeyd olunub. Mütləqdir ki, o feilləri seçməliyik ki, burada zu-nu tələb etsinlər. Beginnen seçə bilərik, daha sonra anfangen seçə bilərik. Düzdür, helfen feil də burada seçilə bilər. Çünki helfen üçün bəzi nüanslar var. Özünüz bilirsiniz ki, burada helfen həm zu ilə, həm də zusuz işlənə bilər. Lakin lernen, lehren feilləri zusuz işlənir. Bu baxımda A və Y variantının üzərində biz dururuq. Və ümumi kontekstdə baxdığıda isə yalnız Y variantı bu tapşırığa uyğun gəlir. Növbəti sualımız isə feilin idarəsi ilə bağlıdır. Burada ikili söz önlü olan feildən söhbət gedir. Sich bedanken bei Dativ für Akkusativ. Və ich möchte mich bei Ihnen für die Einladung bedanken. Ich möchte mich dafür bedanken. Düzgün cavabımız Y variantıdır. Növbəti sualımız isə yenə də feilin idarəsi ilə bağlıdır. Bu feil sich freuen feilidir ki, bilirik ki, burada iki söz önündən istifadə oluna bilər. Ona görə də bu hər iki söz önünlə bağlı biz test tapşırığı qoymuşuq ki, namizədlərə bunu açıqlaya bilək. Wir freuen uns unseren nächsten Urlaub. Gördüyümüz kimi unseren nächsten Urlaub. Növbəti tətilimizdən söhbət gedir. Buna görə biz bilirik ki, sich freuen üçün iki söz önü var. Biri auf akkusativdir, digəri isə über akkusativdir. Əgər hər hansı bir hadisə gələcəkdə baş verəcəksə, bu zaman biz auf söz önündən istifadə etməliyik və burada bunu göstərən nächst söz var, növbəti sözü var. Ona görə də düzgün cavab olaraq biz auf-u qeyd edirik. Lakin variant olaraq biz burada über-də görürük. Biz burada über cavabını seçə bilmərik. Çünki bu baş vermiş hadisədə olur. Bu isə gələcəkdə baş verəcək. Növbəti sualımız isə artikl ilə bağlıdır. In welcher Reihe sind alle Nomen neutrum? Biz burada neutrumda olan simləri seçməliyik. Gördüyümüz kimi sözlər bir-birinə oxşayır. Sonluqlar, məsələn, A variantı O ilə bitir, B variantında is ilə bitir, yaxud nis ilə bitir deyə bilərik. C-də A, D-də O və Y qarışıqdır. Belə baxsaq, A variantında 4 söz neutrumdadır, lakin euro sözü kişi cinslidir. B variantında isə gördüyümüz kimi geheimnis və zeugnis neutrumdadır, kenntnis və erlaubnis qadın cinsindədir. C və D variantında da eyni qaydanı görə bilərik. Bəzən dokument sözü sonu entlə bitdiyinə görə müəllimlər düşünürlər ki, bu kişi cinsidir. Lakin bu orta cinsə aiddir. Düzgün cavabımız Y variantıdır. Wie kann man den Satz ergänzen? Cümləni necə tamamlaya bilərik? Burada əsas tapşırıq interesse haben ifadəsinin nəyi tələb etməsindən gedir. Bu da gördüyümüz kimi düzgün cavab E variantıdır və bu an dativdir. Er hat überhaupt kein Interesse an meinen Problemen. Və burada əlbəttə ki, problemin sözünə fikir versək, görərik ki, artıq o dativdədir və bununla da cavabı seçmək çox asanlaşacaq. Və növbəti sualımız yenə də feilin idarəsi ilə bağlıdır. Bayaq qeyd etdiyim kimi freuen feilidir ki, hansı ki artıq baş vermiş hadisədə über istifadə olunur. Bu cümlədə, bu nümunədə artıq biz görürük ki, bu hadisə artıq baş vermişdir. Ich habe mich sehr über den Besuch gefreut. Yəni artıq onların gəlişinə o sevinmişdir. Bu keçmiş zamanda baş verib deyə bu zaman biz über cavabını seçirik. Növbəti sualımız isə bağlayıcılarla bağlıdır. Bu nümunədə biz düzgün bağlayıcını bu cümləyə tətbiq etməliyik. Əgər baxsaq, ümumi cümləyə, es gibt viel Wasser, Hamburg nicht am Meer liegt. Burada hansı bağlayıcını qoya bilərik? Əlbəttə ki, weil, damit, ob, das, obwohl, hamısı cümlə quruluşu baxımdan bura uyğundur. Lakin məna baxımdan isə yalnız obwohl bura uyğundur. Ona görə də düzgün cavabımız Y variantıdır. Növbəti sualımız isə inkar əvəzliklərlə bağlıdır. Burada kiçik bir situasiyada 3 söz işarələnib və biz burada həmin sözlərin inkarını seçməliyik. Burada birinci söz schon einmal-dır ki, artıq schon-a biz fikir verməliyik burada. Bu zaman einmal əlbəttə inkarın nie-dir. Lakin biz schon sözünə görə noch nie cavabını seçməliyik. Növbəti sualımız mürəkkəb bağlayıcılarla bağlıdır və burada yenə də kiçik bir situasiyada biz mürəkkəb bağlayıcını düzgün yerinə qoymalıyıq. Alle diese Sachen schmecken sehr gut, weil sie viel Zucker haben. Sie sind süß und machen wie Schokolade glücklich. Der Nachteil ist aber, dass Süßigkeiten den Zahnen schaden, dick machen, weil sie viele Kalorien enthalten. Darum sollte man sie nicht so oft essen. Bu zaman weder noch qoya bilmərik, çünki nə nə də istifadə olunmaz. Entweder oder olardı. Burada isə bağlayıcı səhv verilib. Entweder aber nicht sondern uyğun olardı. Lakin bu nicht nur sondern auch bağlayıcısıdır. Burada da nur və auch sözü istifadə olunmayıb. D variantı ümumiyyətlə uyğun deyil. Lakin Y variantı tam uyğun gəlir.
Növbəti sualımız isə mürəkkəb cümlə ilə bağlıdır. Burada wählen Sie richtige Konjunktion. Im Zimmer ist es sehr hell, ich nicht schlafen kann. Bu nümunədə artıq səbəb təqdim olunmuşdur. Ona görə də biz burada nəticəni tapmalıyıq. Bu variantlar içərisində yalnız Y variantındakı Zodas bura uyğun gəlir. Növbəti sualımız yenə də mürəkkəb cümlə ilə bağlıdır. Burada yenə də kiçik bir situasiya onlara təqdim olunub. Birinci hissədə qeyd olunan dictelte gördüyümüz kimi cəm formadadır. Ona görə də biz onlara cəmə uyğun bir formanı qeyd etməliyik. Digər hissədə isə müəllimlərə çətinlik yarada bilən bir hissədir. Burada Krankenhäuser-dən cəmdən söhbət gedir. Lakin biz bunlardan birini qeyd etməli olduğumuza görə birinci olaraq orta cinsə aid olan eines sözünü seçməliyik. Eines dieser seçməliyik. Növbəti sualımız isə sual cümləsi ilə bağlıdır. Burada düzgün sual cümləsini qeyd etməliyik. Birinci sualda Wie kommt man eigentlich auf die Idee, den Urwald des Amazonas durchzuqueren? Baxmayaraq ki, durch həm ayrılan, həm də ayrılmayan ön şəkilçidir. Durchqueren sözündə bu ayrılmayan ön şəkilçidir. Ona görə də zu burada sözün ortasında istifadə oluna bilməz. Bu cavab səhvdir. Digər sualda isə hat ein Hund dir einmal gebissen. Gördüyümüz kimi burada beißen fəilindən söhbət gedir və beißen akkuzativi tələb edir. Lakin burada göstərilən dir dativdir. Bundan əlavə isə əgər bir cümlədə mübtəda isimlə ifadə olunubsa, bu zaman əvəzli şəxslənən fəilin yanında gəlməlidir. Belə ki, əgər bir cümlədə man qeyri-müəyyən əvəzliyi, şəxs əvəzliyinin müvafiq formaları və qayıdış əvəzlikləri varsa, bu zaman şəxslənən fəildən sonra biz mütləq əvəzliyi qoymalıyıq. Lakin cümlədə mübtəda əvəzliklə əvəzlənibsə, o zaman şəxslənən fəildən sonra əvəzlik gəlməlidir. Yoxsa isimlə əvəzlənibsə, birinci əvəzlik, daha sonra mübtəda gəlməlidir. Burada da həmin quruluş gördüyümüz kimi pozulub. Hat ein Hund dir einmal gebissen. Burada əgər biz dir dich olsaydı, hat dich ein Hund einmal gebissen olmalıydı. Digər cümlədə eyni qaydadır, eyni qayda pozuntusu var cümlə quruluşunda. Paraleldə olaraq burada auf fordern fəili var. Auf fordern fəilindən sonra zu istifadə olunmalıdır. Amma bu cümlədə isə zu yoxdur. D variantında da vertrauen fəili var. Yenə də həmin qayda pozulub. Çünki burada jemand var. Düzdür, bu da əvəzlik olsa da bu man və şəxs əvəzliyi deyil, nə də qayda əvəzlikdir. Ona görə də burada yeri dəyişik olmalıdır. Hat dir jemand vertraut olmalıdır. Vertrauen fəili özündən sonra dativ tələb edir. Lakin biz burada akkuzativ qoymuşuq. Həm bu baxımdan səhvdir, həm də cümlə quruluşu baxımdan səhvdir. Y variantı düzgün cavabdır. Ona görə ki, burada tamamilə düzgün istifadə olunub. Şəxslənən fəildən sonra əvəzlik gəlib, daha sonra isə digər cümlə üzvləri gəlib. Növbəti sualımız isə sual əvəzliklərlə bağlıdır. Burada bir kiçik situasiya təqdim olunub. Biz bu situasiyada necə cavab verəcəyimizə diqqət yetirməliyik. Du bist in München angekommen. Nun möchtest du zu deinem Hotel. Və burada hansı cavabı verə bilərik? Birinci variantda gördüyümüz kimi burada Entschuldigung, mit welchem Bus geht man olmalıdır, lakin burada man yoxdur. İkinci nümunədə isə welcher bus muss ich ins Stadtzentrum nehmen? Bu düzgün cavab ola bilərdi. Əgər biz welchen bus götürsəydik, bildiyimiz kimi nehmen akkuzativi tələb edir. Ona görə də səhv cavabdır. C variantında isə Entschuldigung, auf welchem bus? Artıq ardını oxumuram. Gördüyümüz kimi auf welchem bus biz heç bir zaman istifadə edə bilmərik. Digər variantda da yenə Entschuldigung, durch welchen bus kann man olmalıdır orada və bu da istifadə olunmayıb. Və sonuncu variantda Entschuldigung, welchen Welcher Bus fährt denn ins Stadtzentrum? Düzgün cavabımız isə elə budur. Növbəti sualımız isə sözlərin mənaları görə fərqləndirmə və uyğunlaşdırmadır. Was ist im Arbeitsleben unwichtig? Burada diqqət yetirməliyik ki, unwichtig soruşur, vacib olmayan nədir? Ona görə də 4 variant hər biri vacibdir, lakin sonuncu isə soziale Unsicherheit. Buradakı una fikir vermək lazımdır, ona görə də düzgün cavabımızı da elə bunu seçməliyik. Müəllimlərlə bağlı keçirilmiş sorğuda qeyd olunmuşdu ki, konjunktiv 2 mövzusunu izah edək, onunla bağlı bir nümunə salaq. Gördüyümüz kimi bir nümunəmiz var. Wählen Sie richtige Antwort in Konjunktiv 2. Peter hat Probleme in der Schule. Er denkt nur an Fußball und kann sich gar nicht auf den Unterricht konzentrieren. Welche Ratschläge können Sie Peter geben? Burada digər variantlarda düzgün cavabı görə bilmirik. Səbəb isə konjunktiv 2 üçün istifadə olunan sözlərin düzgün qoyulmamasıdır. Məsələn, birinci variantda gewesen wäre qeyd olunsa da, ikinci hissədə isə hätte lernen qeyd olunub. Yəni, cümlə ümumi quruluş olaraq düz deyil. Burada əgər konjunktiv 2 in der Vergangenheit qoysaydıq, o zaman biz gelernt sözünü qoymalıydıq. Lakin burada bu cavab gelernt olmadığına görə səhvdir. Digər variantlarda, wenn ich an deiner Stelle wäre,
würde. Bu würdeni biz yalnız feillərlə istifadə edirik. Ona görə də bunu burada düzgün cavab kimi qeyd edə bilmərik. İkinci variantda da eyni məsələdir. Üçüncü variantda isə yenə də Vergangenheit formunun istifadə edə bilər. Amma digər tərəfi isə feildir. Feil olan zaman verə istifadə oluna bilməz. Bu zaman würdedən istifadə etməliyik. Və sonuncu variantımızda isə wenn ich an deiner Stelle wäre, würde ich viel lernen. Bu bizim doğru cavabımızdır. Dinlədiyinizə görə hər birinizə təşəkkür edirəm, hər birinizə uğurlar arzulayıram. Əsbət xanım, sizə xüsusi təşəkkürümüzü bildiririk ki, sırf müəllimlərin sorğuda istədiyi mövzulara xüsusilə toxunmusunuz. Təşəkkürlər. Təşəkkür edirəm mən də. Hörmətli müəllimlər, bugünlük mövzumuzu yekunlaşdırırıq. Növbəti buraxılışlarda görüşənə qədər.